İlham Əliyev hazırki status quo-nu saxlamaq istəyir. Nədir bu status quo? Nəyə nail olmaq istəyir İlham Əliyev Qərblə münasibətlərində? O istəyir ki, son illərdə daha da sərtləşmiş bu repressiya mexanizmi olduğu kimi işləsin, yenə də söz azadlığını əssin, vətəndaş cəmiyyətini əssin, müxalifəti əssin, seçkiləri saxtalaşdırsın. Bütün deməli narazı insanların hamısına divan tutulsun bu ölkədə, amma eyni zamanda özü və ətrafı beynəlxalq sanksiyalara da düşməsin. Bax bunu istəyir. Bu mənə tam aydındır. İndi buna necə nail olmalı? Azərbaycan hakimiyyəti buna inanır ki, şəxsən İlham Əliyev buna inanır ki, o beynəlxalq birliklə əlverişli alver eləyə bilər. O inanır ki, həqiqətən də insan hüquqları, demokratiya sadəcə Qərb tərəfindən təzyiq vasitəsi kimi istifadə olunur. Onlar heç də bu prinsiplərə sədaqətli deyillər. Onlara yaxşı təkliflər verilsə, onlar demokratiya və insan haqları ilə bağlı məsələlərdən vaz keçərlər. Və ona görə də Azərbaycan hakimiyyəti məhz buna da nail olmaq istəyir. Və əlindəki o bütün resursları səfərbər edib. Əlində hansı resurslar var? Deməli, birinci resurs, ən əsas resurs bu gün Azərbaycan hakimiyyətinin əlində Ermənistanla sülh danışıqlarıdır. Azərbaycan hakimiyyəti onu başa düşdü ki, Ermənistanın yeni bir müharibədən qorunması, Paşinyan hakimiyyətinin qorunması, onların Avrointeqrasiyasına əngəlin yaradılmaması Qərb üçün çox önəmlidir. Və indi ondan möhkəm-möhkəm istifadə edirlər. Bu birinci rıçaq vasitəsidir Azərbaycan hakimiyyətinin əlində. İkinci rıçaq Azərbaycan hakimiyyəti bu COP29-a ev sahibliyini üzərinə götürməklə əldə edib. Əslində bu COP29-a ev sahibliyi böyük pullar xərcləmək deməkdir. Ona görə çoxlar da heç buna can atmırlar. Bilirsiniz, 10 minlərlə qonağı qarşılayıb yerləşdirmək lazımdır. Əlavə xərclər deməkdir lazım bunların hamısı. Bu əlavə baş ağrısıdır müəyyən mənada o dəvət edən ölkə üçün. Azərbaycan hakimiyyəti bunu götürüb üzərinə ki, bax gəlin mən sizin hamınızın hesabınızı ödəyəcəm. Bu da mənim sizə yardımım. Amma siz burada gördüyünüz hər şey barədə danışmayacaqsınız. Müəyyən şeylərə susacaqsınız. Sizə bu hesab verən lazım deyil, üzərinizdə böyük bir iş var. Bunu kimsə ev sahibi eləməlidir. Mən götürürəm onu üzərimə. 50 min, 70 min qonağı qarşılayacağım, yola salacağım, Azərbaycan xalqının boğazından kəsib xəşləyəcəm. Mənim üçün bunlar heç biri belə deyək, çətin problem deyil. Amma siz də burada gördüyünüz hər şeydən danışmayacaqsınız. Bu ikinci rıçaqdır Azərbaycan hakimiyyətinin əlində. Üçüncü rıçaq Avropanın bəzi ölkələrinə Azərbaycandan qazın satılmasıdır. Artıq bu 8 ölkəyə gəlib çatır. Azərbaycan hətta Azərbaycanlıların da qazından kəsir. Yəni siz demək olar ki, hər qış biz Azərbaycanda qaz çatışmazlığını hiss edirik. Qaz zəifləyir, qazın qiymətini qaldırırlar adamlar, az istifadə eləsin. Yəni Azərbaycanlılar özü qazla tam təmin olunmur. Amma hər ildən ilə Avropaya qaz satışını Azərbaycan hakimiyyəti siyasi məqsədlə artırır. Yəni bunu da bir təsir mexanizminə çevirib ki, mən Avropanın 7-8 ölkəsinin qaz təchizatında sizin bu çətin vaxtınızda bunu eləyə bilərəm, amma mənim olan onun aləminə, daxili işinə qarışmayasınız. Nə deyim, bu daxili iş Azərbaycanda repressiyalar, müxalifətə divan tutmaq. Bax, bu da üçüncü bir vasitədir Azərbaycan hakimiyyətinin əlində. Dördüncü vasitə, Azərbaycan hakimiyyətinin çox böyük əlində maddi resurslar var. Baxın, bu yaxınlarda məlum oldu ki, Azərbaycan hakimiyyəti neft fondunun 2 milyard dollarını ABŞ-ın texnologiya nəhənglərinə yerləşdirib. Əlbəttə ki, üzdə olanı budur ki, həqiqətən də o texnologiya nəhənglərinin səhmləri gəlirlidir və durub əlbəttə ki, neft fondunun rəsmiləri formal olaraq bunu izah eləyə bilər ki, gəlirli sahədir, biz ora qoymuşuq. Həm də burada ictimaiyyət daha çox Facebook-a qoyulan, Facebook-un səhmlərinə qoyulan pulu müzakirə edir, amma bütün yerdə qalanların hamısı texnologiya şirkətlərinə üst-üstə qısa müddətdə 2 milyard yatırım edilib. O cümlədən biz bunun şahidiyik ki, birdən-birə qalxıb Azərbaycan məsələn vaxt vardı Fransadan 1 milyardlıq təyyarə alırdı. Birdən-birə bir kontraktla Almaniyadan 1-2 milyardlıq nələrsə alırdı. Biz bunların hamısının şahidi olmuşuq. O cümlədən Boeing-dən tez-tez sayı hesabı olmayan təyyarələr alınır. Deməli, əlində böyük pul var. O puldan
ayrı-ayrı ölkələrə yatırım üçün istifadə edir. Yəni, rüşvətin hal-hazır ki, dünyada müxtəlif növləri var. Biri o klassik növüdür, indi də ilişiblər, bir kongresmenə orada veriblər, onu da deməli Amerikanın hüquq mühafizə orqanları hamısı rəsmiləşdirib, iş artıq məhkəmədədir, yəqin ki, onunla bağlı ittiham hökmü də çıxacaq, bir ucu da Azərbaycan hakimiyyətini vuracaq. Bu, klassik Azərbaycan hakimiyyətini istifadə elədiyi rüşvətin klassik düsturudur. Birbaşa pul verirlər ki, bizim rehimizə gedib çıxış eləyəcəksən. Siyasətçini satın alırlar. Bir də var ki, dövlətlərə verirlər rüşvəti. Dövlətlərin maraqlarından elə addımlar atırlar ki, o şəxsən siyasətçi özü üçün bir şey əldə eləmir, onu heç kim mühakimə eləyə bilməz. Amma Azərbaycan hakimiyyəti ilə bu şübhəli və müammalı dostluğuna görə öz dövlətinə nələrsə qazandırır. Ondan da istifadə edirlər. Deməli, əllərindəki o milyardlar ki var, onu Azərbaycanda yatırıma çevirib, iş yerləri açmağa, sizin uşaq pullarınızı verməyə, maaşlarınızı artırmağa, pensiyalarınızı artırmağa, artırmaq, belə deyək, qalsın bir tərəfə, heç olmasa onu kəsməməyə, əlillərdən o müavinəti kəsməməyə, o veteranlara təhqirami 80 manatı artırmağa yönətmək əvəzinə 10 milyardları əlində vasitə eləyiblər. Deməli, onun hesabına o kiçik diktatura rejimlərindən özlərinə çoxsaylı tərəfdar topluyurlar. Müxtəlif forumlar topluyurlar. Bakı təşəbbüsü, Bakı forumu, Bakı dialoqu adı altında dünyanın bütün o avtoritar rejimlərini ayaqda saxlamaq və Azərbaycanı da bu avtoritar rejimlərin əsas sütunlarından birinə çevirmək siyasət aparılır. Nəyin sayəsində? Həmin o pulun, sizdən oğurlanan pulun sayəsində. Daha demokratik ölkələrə isə sərmayə adı altında, onların səhmlərini almaq adı altında, onların banklarına yatırım yapmaq adı altında bu pullardan istifadə olunur. Deməli, bu vasitələrin hamısından Azərbaycan hakimiyyəti istifadə edir ki, həmin o beynəlxalq təşkilatları, xüsusilə də ABŞ, Avropa İttifaqı, onlar o sanksiya mərhələsinə Azərbaycana münasibətdə keçməsinlər və olanla kifayətlənsinlər. İndi ona görə də Azərbaycan hakimiyyəti təqribən belə bir təlimatla öz nümayəndəsini göndərmişdi Vaşinqtona. Baxın, COP29 deyirsiniz, biz ev sahibliyi edirik. Hətta iqlim dəyişikliyi ilə bağlı müəyyən biz də sərmayələr qoymağa hazırıq, müəyyən ölkələrə kömək eləməyə də hazırıq. Bu sizin ümumi işə faydadır mı? Faydadır. Ermənistanı çox istəyirdiniz ki, biz Rusiya ilə, Putin ilə birləşib, demək ki, yeni bir savaşda iştirak etməyək, yaxşı, razılaşdıq. Baxın, çətindir kifayət qədər, amma biz Putinə də yox deyirik, ordusunu da buradan yola saldıq, Ermənistanla da savaşmayacaq. Bu artıq bəsinizdir, bu qədər bizdən. Başqa şeylər istəməyin. Üstəlik biz Avropanın qaz təchizatında da rol alırıq. Bunlar azdır mı? Bunların hamısını biz eləyirik, sizdən bircə şey istəyirik. Necə indiyə qədər seçkiləri saxtalaşdırmışıq, yenə saxtalaşdıracaq. Necə indiyə qədər azad mətbuatı əzmişik, yenə də əzəcəyik. Siz də bunu bizim daxili işimiz sayın. Bununla bağlı uzaqbaşı, hətta ümumi prinsiplər naminə narahatçılıq ifadə eləyəcəksiniz, eləyin. Amma narahatçılıqdan o tərəfə keçməyin. Baxın, çox açıq bunu mən şifrələrini çözüb sizə çatdırıram. Azərbaycan hakimiyyəti bunlara nail olmaq istəyir. Beynəlxalq birlik buna gedəcəkmi? Mənim müşahidəmə görə getməyəcək. Amma daha dəqiqini biz qarşıdakı zamanda görəcəyik. Mən bunu açıq görüşdüyüm deməli səfirlərlə, diplomatlarla görüşdə də bunu açıq ifadə edirəm. Artıq Azərbaycan hakimiyyəti bütün qırmızı xətləri keçib və Azərbaycandakı repressiyalara susmaq bundan sonra o repressiyalara haqq qazandırmağa bərabər olacaq bizim gözümüzdə. Mən bunu hər yerdə bəyan edirəm. Buradakı bəyanatım da ictimai bir siyasi açıq bir bəyanatdır. Bəli, Azərbaycan hakimiyyətinin repressiyalarına bundan sonra susmaq, ona haqq qazandırmağa bərabər sayılmalıdır. Çünki balaca bir ölkədə 300 nəfərə gəlib çatıb artıq siyasi məhbusların sayı. Azərbaycanda artıq müstəqil media adına heç nə qalmıyor. İndi burada, belə deyək, axıra qədər dəqiq olmaq üçün bir dənə mötərizədə vurğulayaq ki, bir Turan informasiya agentliyi var Azərbaycanda fəaliyyət göstərən. O da əslində kütləvi informasiya vasitəsi deyil. Formal olaraq belə sayılsa da, amma o agentlikdir. Bir neçə yüz adama xidmət edir. 10 minlərə, 100 minlərə informasiya çatdırmır. Beləliklə, Azərbaycanda 100 minləri, milyonları qoyun bir tərəfə, 10 minlərlə insana doğru düzgün,
Hər tərəfli informasiya çatdıran bir dənə media quruluşu qoymayıb Əliyev hakimiyyəti. Azərbaycanda bir dənə seçki xalqın iradəsi ilə seçilmir, keçirilmir. Ona görə də bu vəziyyətdə əlbəttə ki, indiki status quo-ya razılıq vermək həmin o repressiyaların məsuliyyətini paylaşmaq demək olar. Mən həm də ona görə optimistəm ki, Hikmət Hacıyevin Vaşinqtonda keçirdiyi ən mühüm görüşlərdən biri ABŞ dövlət katibinin siyasi məsələlər üzrə müavini ilə görüş idi və həmin görüşdən sonra dövlət katibinin müavini öz X hesabında, keçmişdi Twitter hesabında açıq şəkildə yazdı ki, hansı məsələlər müzakirə olunub Hikmət Hacıyevlə və sonunda bir daha vurguladı ki, biz Azərbaycanda qanunsuz, əsassız şəkildə həbs edilmiş bütün şəxslərin azadlığa buraxılması üçün təkid etməkdə davam edəcəyik. Baxın, bu formula demək olar ki, demək, Almaniyanın kansleri Scholz tərəfindən, ABŞ-ın dövlət katibi Blinken tərəfindən irəli sürülüb və ən son görüşlərdən sonra dövlət katibinin müavini tərəfindən də vurğulandı ki, mən bunu belə qəbul edim ki, bu Azərbaycan cəmiyyətinə mesaj idi ki, biz siyasi məhbusların azadlığa çıxmasını tələb etməkdə davam eləyəcəyik. Yəni, baxmayaraq ki, Azərbaycan hakimiyyəti tərəfindən geopolitik bir sövdələşmə təklif olunur, sizin bütün geostrateji maraqlarınızı təmin eləməyə hazırıq, bircə bu balaca işçi var burada, azərbaycanlılara divan tutmaq işi, ona siz qarışmayın. Öz xalqımızdır, özümüz bilərik. Biz hesab edirik ki, bizim xalqımızın azadlıq hüququ yoxdur. Siz gedin öz xalqımıza vəd edin o firavanlığı, o hüquq və azadlıqları. Bizim xalqımız ona layiq deyil, ona haqq eləmir. Belə düşünürlər. Bəli, Azərbaycan idarə edənlər belə düşünürlər. Dilləri ilə belə demirlər. Etiraf edirəm ki, dilləri ilə belə demirlər. Deyirlər ki, bu bizim daxili işimizdir. Amma özləri belə düşünürlər ki, azərbaycanlılar onsuz da hələ o həddə deyillər, o həddə yetişməyiblər ki, özləri özlərinə deputat seçsinlər, özləri özlərinə prezident seçsinlər, normal seçki keçirsinlər. Bunların başının üzərindən dəyənək əski olmamalıdır. Bizim haqqımıza belə düşünür biz idarə edənlər. Mən ümid eləyirəm ki, beynəlxalq birliklə Azərbaycan hakimiyyətinin növbəti sövdələşmə cəhdi alınmayacaq. Amma bu bizi arxain eləməli deyil ki, beynəlxalq birlik prinsipial mövqədə olub Azərbaycanın avtomatik şəkildə, az qala avtopilotda demokratiya keçidini təmin edəcək. Xeyr, əziz həmvətənlər, vaxtı ilə, deməli, rəhmətli Elçi bəy sağ olanda, demək, o zaman da müxalifətə qarşı qınaqlar var idi. Onun məşhur qanadlı bir ifadəsi vardı. İndi yəqin populyar olmaz. Hökumət əksər adamları, demək olar ki, ovqatını köklüyüb Fransa əleyhinə. Amma Elçi bəy məhz nümunəni Fransadan gətirmişdi. Yəqin həm də ona görə ki, məhz fransızlar 5 dəfə inqilab eləmiş mübariz xalqlardır. O da demişdi ki, mən neydim? Olanımız buyum. Mən təyyarə ilə Fransadan xalq gətirəsi deyiləm. İndi, əziz həmvətənlər, bu misalı biz gərək unutmayaq, bir-birimizin yadına salaq. Biz hamılıqla əlimizi daşın altına qoymasaq, biz hamılıqla bu ölkəni dəyişməklə bağlı prosesə qatılmasaq, bir gün gözümüz A partiyasında, bir gün gözümüz B liderində, o birisi gün C deməli blogerində olub, yaxud da oturub hansısa beynəlxalq proseslərin təbii nəticəsi olaraq bu ölkədə vurma çalma ilə bir gün içində dəyişiklər olacağını gözləsək, elə gözləyə-gözləyə də qalarıq. Ona görə də bilmək lazımdır ki, bəli, bu gün beynəlxalq konyuktura 3 il, 5 il, 10 il bundan qabaqçından daha yaxşıdır bizim demokratik mübarizə üçün. Bu gün Azərbaycanda baş verənlərə daha prinsipial münasibət göstərir dünya nəinki 3, 5, 10 il bundan qabaq. Amma bu bizim məsuliyyətimizi aradan qaldırmır. Biz özümüz kütləvi mübarizə ilə, kütləvi dinc mübarizə ilə ölkəmizi dəyişməsək, bütün o prinsipial mövqelər, sərt bəyanatlar, hətta beynəlxalq sanksiyalar belə avtomatik ölkəni dəyişə bilməz. Ona görə də biz deməli, bir tərəfdən biz bunu təhlil eləməliyik və bundan məmnun olmalıyıq ki, dünya birliyi nəhayət obyektiv yanaşır Azərbaycandakı proseslərə, amma bir daha altını cızmalıyıq ki, bu bizi qətiyyən arxayınlaşdırmamalıdır.